Vaxtınız xeyir. Efirdə Kapitaldır. Qarşıdakı yarım saat ərzində bələdçiniz mən, Jale Qurbanov olacaq. Bugün ölkədə dovşançılığın mövcud vəziyyətini müzakirə edəcəyik. Qeyd edək ki, Respublikamızda ilk dəfə olaraq Heyvandarlıq Elmi Tədqiqat İnstitutunun nəzdində damazlıq dovşançılıq təsərrüfatı yaradılıbdır. Hazırda bununla bağlı intensiv dovşançılığın kiçik ailə təsərrüfatlarının inkişafında rolu mövzusunda elmi praktik konfrans keçirilir. Konfransda mütəxəssislər və rəsmilər iştirak edir. Tədbirimizə gedək. Bugünkü gündə bizim elmi praktiki konfransımızın keçirilməsi, heyvandarlığın inkişafı, kənd təsərrüfatının inkişafı bugün özünüz gördüyünüz kimi son bir ildə hansı intensiv qərarla notlarında bu qalqlara start edildi. Və onunla... Hazırda mütəxəssislər dovşançılığın necə gəlirli sahə olması barədə iştirakçılara məlumat verirlər. Bir də quşçuluq laboratoriyası tam təhsil olunacaq. Artıq bunların uzun illərdir ki, cins dovşan təsərrüfatçılığı ilə məşğul olurdu. Və etiraf etməliyik ki, hazırda tədbir yekunlaşmaq üzrədir. İndi isə tədbir iştirakçıları dequstasiya mərhələsinə keçəcəklər. Tamaşaçılarımızın da diqqətinə çatdırım ki, dovşan ətini ilk dəfə idi dadırdım. Qeyd edim ki, toyuq ətindən də o qədər də fərqi yoxdur. Bundan əlavə demək, bizimlə bir masada Gürcüstandan gəlmiş qonaq da var. Bu şəxs demək, heyvanların yemləməsi sahəsi üzrə mütəxəssisdir. O da dovşan ətini əvvəllər dadıbdır. Özündən soracaq dovşan ətinin xeyri ilə bağlı. Salam, dəvətiniz üçün çox sağ olun. Təmsil etdiyim şirkət kənd təsərrüfatı heyvanları üçün qida və qida əlavələri istehsal edir. O cümlədən dovşanlar üçün. Dovşançılıq çox maraqlı sahədir. Biz hazırladığımız heyvan yemləri və dovşanların texnoloji bəslənməsi ilə bağlı Azərbaycanda bu sahənin inkişafına maksimum dəstək olacağıq. Dovşan əti dadlı və dietik məhsuldur. Onun tərkibi də özəldir. Xolesterinin faizi azdır, vitaminlər və dəmir çoxdur. Uşaqlar üçün faydalıdır. İnsanların qidasına dietik əlavə ola bilər. Hesab edirəm ki, Azərbaycanda yaxın zamanlarda dovşan ətinə tələbat, quş və qoyun ətinə tələbat səviyyəsinə gəlib çatacaq. Bunun üçün birgə işimizi davam etdirməliyik. Mən hər kəsə bu məhsulu sınaqdan keçirməyi məsləhət görürəm. Çünki dovşan əti çox yaxşı məhsuldur. Qonaq da vurğuladı ki, əslində, yəni bu dovşan əti sırf yemək üçün yox, sadəcə olaraq qısa dadmaq üçün dietik bir yeməkdir. Hər halda tamaşaçılar da dadsalar yaxşı olar. Biz Aqrar Elm Mərkəzinin şöbə müdürü Nicat müəllimə də yaxınlaşaq, Nicat Nəsirliyə. Onun fikirlərini də öyrənək. Nicat müəllim. Hər vaxtınız xeyir olsun. Gördüyünüz kimi biz deməli dovşan ətinin dequstasiyasını keçirdirik. Amma fərqli biraz deməli menyuda. Adətən dovşan ətini biz görmüşdük ki, kabab eləyirlər. Qızartmaya vururlar, amma bax, gördüyünüz kimi heyvandarın institutu mətbəxində bu dovşan əti daha çox milli yeməyimizin prizmasında təqdim olunur. Plov altı, bax, bu dovşan ətini bizə təqdim edirlər qarası ilə bir yerdə. Digər deyək də qoyun əti ilə və yaxud da malat ilə fərqli hansı xüsusiyyətlərini görürsünüz siz bunun? İlkin təəssüratım belədir. Birinci bu ət ağ ət qrupuna aiddir, çox yüngül ətdir. Deməli, insanı narahat eləmir yeyəndə, tez həzmə gedir və mən hiss edirəm ki, bunun kalori dəyəri çox aşağıdır. Yəni, kökəlməkdən əziyyət çəkən insanlar üçün tam məsləhətli bir ətdir. Bu, kökəltməyəcək insanları. Əsl pəhrizin bu qidasıdır. Heç, deməli, narahat olmadan bu dovşan ətindən istifadə eləmək olar. Mənim bildiyimə görə, bugün Respublikada, dünyada da insanlar var ki, hətta gündə bir neçə dəfə dovşan əti ilə qidalanır, amma o
deməli çəkiyə təsir eləmir. Əsas da deməli şəkər xəstələri üçün, şəkərdən əziyyət çəkən, yüksək qan təzyiqindən əziyyət çəkən bizim insanlarımız üçün mən deyirəm ki, bax bu dovşan əti vaz keçilməz bir qidadır. Sözsüz ki, mütləq ki, bunun xeyirləri çox olub ki, əzəldən bizdə Türkiyə çarədə də qədimdən nənə-babalarımız da bu ətə müraciət ediblər, amma çox təəssüf ki, son vaxtlar artıq yaddan çıxmışdı bu. Ümid edək ki, bu heyvandarlığın üstünün açdığı bu cins dovşanların gətirilməsi bu sahənin inkişafına bir təkan olar. Bəli, burada bizim əsas məqsədimiz ondan ibarətdir ki, bax bu cür qiymətli nemət, zülalla zəngin bu deməli qida çox yaxın vaxtlarda bizim insanlarımızın, vətəndaşlarımızın, ailələrimizin qidalanma strukturuna daxil olsun. Bu sağlamlığın mənbəyidir bu ət. Bu ətdən bizi imtina eləyə bilmərik. Necə ki, bütün dünya bundan geniş istifadə edir. Biz də bundan istifadə edirik və biz sözün açığı istəyirik ki, hər bir Azərbaycanı bu qiymətli nemətdən dadsın. İnşallah. Nuş olsun sizə. Əvvəllər dekorativ olaraq həyətlərdə saxlanılan bu dovşanlar artıq cins olaraq yetişdiriləcək. Heyvandarlıq Elmi Tədqiqat İnstitutuna hədiyyə edilən 6 cins və 12 ədəd bu dovşan sayı artırılaraq fərdi olaraq şəxslərə paylanılacaq. Qeyd edək ki, heyvanlara veriləcək yemlərdə ekoloji təmiz məhsul sayılır. Heyvanlar üzərində aparılan elmi tədqiqat işlərinin nəticəsi ümumi ölkə üzrə paylanılacaq və qeyd edək ki, ölkəmiz üzrə dovşançılıq sahəsində demək olar ki, baytarlar yox səviyyəsindədir. Ona görə də bura paylanılan dovşanların əsas məqsədi elmi tədqiqat işlərinin aparılmasıdır. Biz hazırda dovşançılıq sahəsinin iqtisadi səmərəsi və onun saxlanma qaydaları ilə bağlı həmçinin yemlənməsi bunu müzakirə edəcək qonaqlarımızla bərabər. Qonaqlarımız isə Heyvandarlıq Elmi Tədqiqat İnstitutunun rəhbəri Mahir Hacıyev, Aqrar Elmi Mərkəzinin mətbuat katibi şöbə müdiri Nicat Nəsirli və dovşançılıq təsərrüfatının rəhbərləri var. Bununla yanaşı dovşançılıq sahəsində elmi tədqiqat işlərini aparan ilk şəxs Süleyman Sariyev buradadır. Həmçinin dovşançılıq sahəsində önəmli rola malik olan şəxslər elə vurğuladılar. Demək, qabların istehsal edən, yerli istehsala təmin edən bir şəxs. Onunla müzakirə aparacaq. Mahir müəllim, istəyərdim ilk sualı elə sizə verək. Dovşançılığın iqtisadi səmərəsi barədə məlumat verin. Niyə bu sahə əhəmiyyətlidir? Niyə fermerlər bu sahəyə müraciət etməlidir və dovşan saxlamalıdırlar? Çox sağ olun Jəlil xanım. Belə bir məsələ aktual bir məsələdir bugünkü gündə. İnsanların durmadan artdığı bir gündəmdə olan bir məsələdir. Yəni, yer kürəsində zülal mənbəli məhsullara olan tələbatın günü-gündən artdığı müşahidə edilir və alternativ bir sahə kimi qida məhsullarına olan tələbatın qismən ödənilməsində bu dovşançılıq xüsusi rol oynayır. Burada həm tək dovşan ətindən misal gedə bilməz, burada həm xəzdərli məhsulların istehsalıdır, həm dovşan ətinin istehsalıdır. Təəssüflər olsun ki, bugün Respublikada bəli, bu təsərrüfatların sayı çox olduğundan, məsələn, Nizat müəllim dediyinə görə 300-ə yaxın təsərrüfat bugün qeydə alınıbdır. Ancaq belə götürək ki, bu assosiasiya kimi fəaliyyət göstərir. Ancaq bunların heç bir fəaliyyəti haqqında biz demək olar ki, çox bir yerdə məlumat yox idi bugünə qədər. Artıq biz o missiyanı öz üzərimizə götürdük ki, bunların tədbir Nizat müəllimlə birgə olaraq, məsələn, Aqrar Elm Mərkəzi və İnnovasiya Mərkəzində birgə Heyvandarlıq Elmi Tədqiqat İnstitutu bu sahədə elmi tədqiqatların araşdırmanın aparılmasında xüsusi dəstək olur və Azərbaycan üçün yerli şəraitə uyğun, müasir tələbata cavab verən və qısa müddətdə bəslənib yemin tez həzmə gedicilik qabiliyyətini özündə əks etdirən bir dovşan cinslərinin yaradılmasına nail olaq. Nicat müəllim, istəyərdim növbəti sualımı sizə verirəm. Hazırda ölkəmizdə bu dovşançılıq təsərrüfatına məşğul olan neçə şəxs var? Təsərrüfatların sayı ilə bağlı məlumat verin. Bəli, deməli son illər biz ölkədə bu dovşan təsərrüfatlarının hərəkətini izləyirdik və bu gördüyünüz dostlarla bir araşdırma apardıq, bir özəl təşəbbüs olaraq. Demək olar ki, Respublikamızın bütün rayonlarında dovşan təsərrüfatları var və bu dovşan təsərrüfatları sırf intensiv texnologiya əsaslanır. Yəni, bu çöl dovşanı deyil, bu ferma şəraitində bəslənən cins dovşanlardır. Bax, bu insanlar həmin o cins dovşanları Rusiyadan və digər ölkələrdən o cinsləri gətirirlər, ölkəmizdə artırırlar və öz aralarında bu cinsləri yayırlar və deyərdim ki, bunu bir iqtisadi fəaliyyət halına gətiriblər. Yəni, dovşan ətini istehsal edib satırlar, buradan müəyyən bir gəlir əldə edirlər. Təbii ki, bu bir iqtisadi fəaliyyət
fəaliyyət növünə çevrildiyinə görə bizim diqqətimizi cəlb elədi. İlk növbədə bunun elmi təminat məsələsi Kənd Təsərrüfatı Naziri olaraq bizim üçün çox maraqlı idi. Ona görə də qarşılıqlı müzakirələr apardıq, bir statistik təhlil apardıq ölkədə. Hal-hazırda bizim apardığımız təxmini rəqəmlərə görə bütün regionlar daxil olmaqla bizim əlimizin çatan rəqəmlər bundan ibarətdir ki, 300 nəfərə yaxın belə bir təsərrüfatçı var və bunların əlində təxminən 8000 başdan çox dovşan bugün təsərrüfatlarda var və bunlar ən çox deməli formalaşıblar Bakı kəndlərində, Xaçmaz rayonunda və Qazax rayonu ərazisində. Amma ümumilikdə bütün rayonlarımızda belə təsərrüfatlar var. Ona görə də Aqrar Elm Mərkəzinin nəzdində fəaliyyət göstərən Elm Tədqiqat Heyvandarı İnstitutu ilə biz müzakirə apardıq ki, bu insanların fəaliyyətinin elmi koordinasiyasını həyata keçirdək və Heyvandarı İnstitutunda belə bir seleksiya mərkəzi, pilot bir firma kimi quraq və Azərbaycan Dovşançılar Assosiasiyası bu işə öz dəstəyini versin. Və dəstək bundan ibarət oldu ki, gördüyünüz bu dostlar deməli İnstitutun fermasına cins dovşan hədiyyə elədilər və bizim strateji hədəfimiz ondan ibarətdir ki, yaxın müddətdə Heyvandarlıq Elmi Tədqiqat İnstitutunda intensiv dovşançılığın deməli elmi seleksiya mərkəzi formalaşsın, burada dovşanlar üzərində elmi seleksiya işləri aparılsın və ən böyük arzumuz ondan ibarətdir ki, bu insanlar bu dovşan cinslərin xarici ölkədən introduksiya eləməsinlər, məhz buradan Göygöy rayonunda yerləşən bu institutdan əldə eləsinlər və bura böyük bir mərkəz rolun oynasın, yəni böyük bir burada elmi tədqiqat mərkəzi formalaşsın. Bax, bu aspektdə biz bugün çox önəmli bir tədbir keçirdik. Azərbaycan Dovşançılar Assosiasiyasının bir qrup nümayəndəsi və intensiv fermanın açılışında siz iştirak elədiniz və sizə deyim ki, çox böyük bir maraqla qarşılandı. Dovşan təsərrüfatı iqtisadi baxımdan çox sərfəlidir. Bunu bütün bu sahədə işləyənlər də bilirlər və bu sahəyə maraq göstərənlər də bilməlidirlər. Birinci, ilk növbədə burada bir intensiv ət artımından söhbət gedir. Dovşan, təxminən bir baş dovşan bir ildə 2 aydan bir bala verir. Hər dəfə bala verəndə 5-10 arası bala verir və bunlarda ət deməli, yığımı çox intensiv, sürətli şəkildə gedir. Və təxminən 2 aydan sonra əldə olunmuş balaları kəsimə verə bilirik. Bu da ərzaq təhlükəsinin təmin olunmasında çox ciddi bir fəaliyyət növü kimi bizim diqqətimizi çəkir. Çox təəssüflə qeyd edirik ki, Azərbaycanda bugün dovşan ətindən geniş istifadə olunmur. Çünki insanların qidalanma strukturunda bu yer tutmur. Burada əsas məsələ məlumatsızlığın olmasıdır. İnsanlar bu ətin faydası, onun kalori dəyəri, ümumiyyətlə o ət haqqında ümumi geniş məlumata malik deyillər. Və yəqin ki, bundan sonra həm Aqrar İlim Mərkəzi, həm də eyni zamanda bizim bu istehsalçılarla biz birləşərək, həm kütləvi informasiya vasitələrində, həm fərdi görüşlərdə, digər xarakterli tədbirlərimizdə bu ətin faydalar haqqında biz cəmiyyətdə məlumatlandırma işi aparacağıq və təbii ki, Kənd Təsərrüfatı Naziri Mərkəzi İcra Qurumu olaraq gələcəkdə çalışacaq ki, bu iqtisadi fəaliyyətə öz səlahiyyətlər çərçivəsində öz dəstəyini göstərsin. Tamaşaçılarımızı diqqətinə çatdıraq ki, az əvvəl də mən qeyd etdim, ölkəmizdə dovşançılıq sahəsi üzrə mütəxəssis demək olar ki, yoxdur. Amma hazırda müsahibə götürəcəyim şəxs Türkiyə Respublikasında təhsil alıbdır. Onun özündən indi soracaq. Zəhmət olmasa, özünüzü təqdim edin. Süleyman Sarıyev, Bakı Tarix Fakültəsini bitirdim. Hal-hazırda Konya Səlcuq Universitetində doktorantam. Bu sahəni seçməkdə marağınız, çünki bəlli idi ki, ölkəmizdə dovşançılıq sahəsi yoxdur da demək olar ki. Yalnız fərdi təsərrüfatlarda bəzək üçün saxlanılır. Marağınız hansı sahədən gəldi və hazırda burada işlərinizi necə qurmağı planlaşdırırsınız? İntensiv heyvandarlıq sektoru olduğundan dolayı, məhz dünyada protein ehtiyacı, yəni heyvan mənşəli qidaların təmin olunması günkü gündə mövzudur. O tərəfdən diqqətimi cəlb elədi. İşinizi necə qurmağı bəs planlaşdırırsınız? Gələcəkdə Azərbaycanın bu sektorun inkişafından bağlı. Aydındır. Dovşançılar Assosiasiyasının nümayəndələri buradadır. İndi hər birinə mən mikrofon uzadım. Həm özlərini təqdim etsinlər, həm də mövzu ilə bağlı fikirlərini bildirsinlər. Ən önəmli dovşan saxlamağın iqtisadi səmərəsi barədə onların özünün dilini işlək. Buyurun, Zəhmət olsun, sözünü təqdim edin. Çox sağ olun, adım Raufdur. Mən də dovşan həvəskarıyam və dovşan saxlayıram və özüm də görürəm ki, çox onun dovşan ətinin böyük bir faydası var. Qəşəng orqanik dietik əti var. Nəinki sağlam insan üçün, həm xəstə insanlara şəkər xəstəliyi ilə bağlı ya bir dietik saxlayan, dietanı saxlayan insanlar üçün çox bu məsləhət olan bir gözəl bir ətdir. Neçənci ildən saxlayırsa və neçə ildir deyətə bu sahəni məşğul və dovşan sayıları deyil, dovşanlar sayıları? Mən təzəlikə demək olar ki, başladım saxlamağa 3 ildir.
Hal-hazırda 30-40 dovşanım var. Mən Bayramov Elvin ilk öncə bu işə hobbi kimi başlamışam 2-3 dovşanla. Sonra gördüm ki, bu çox xeyirli bir sahədir, təsərrüfatı genişləndirdim. Bugünkü gündə Azərbaycanda bir çox dovşan növləri var, parodalar var. Bu dəqiqə də artırırıq, ət satışından da məşğuluq, damazlıq kimi də satışını edirik dovşanların. Çox gözəl bir sahədir, bundan yararlanırıq hamımız. Hansı ölkələrdən əsasən gətirirsiniz dovşan işlərini? Bizdəki parodalar Yeni Zelandiyadır, Venski parodadır, Kaliforniyadır. Dekorativ nikarliklər var, biz onlara canlı oyuncaq deyirik. Böyük parodalar var, Rizem filan deyir, 12 kiloya kimi çəkilər olur. Bunlar artır Azərbaycanda. Buyurun mənim. Məmmədov Bəxtiyar, Bakı şəhəri, Abşeron rayonu, Novxan qəsəbəsi. Bu işə niyə başlamışam? İlk öncə ailəmi sağlam qida ilə təmin etmək üçün, yəni evlatlarımı sağlam qida ilə təmin etmək üçün tam orqanik özüm bəslədiyim heyvanlarla başladım. Yəni bu işə belə deyək, daha doğrusu uşaqlıqdan yəni dovşan saxlamışam. Sadəcə olaraq uşaqlıqdan hobbi kimi. Artıq 4 il yarımdır professional şəkildə saxlayıram. Və dovşançılığın belə deyək, bir kiçik ailə təsərrüfatının bir ailə üçün çox gözəl, gəlirli bir sahə olduğu təqdirdə eyni zamanda bir ailəni gözəl ətlə təmin edə bilər. Məsəl üçün 6 dişi dovşan olsa, 2 dənə də erkək dovşan olsa, 15-20 gündən bir cütə vurmaq şərti ilə hər ay ikisini belə deyək, yaxın 2 aydan sonra, yaxın 2 ay yarımdan sonra hər ailəni 20 kiloqram təmiz ətlə təmin etmək deməkdir. Bu da ki, bizim yəni iqtisadi baxımından haradasa 160-180 manat arası bir ailənin büdcəsinə gəlir deməkdir. Bunun da yem-yemə, yəni bir dovşanın yem-yeməsi haradasa doğuşdan kəsimə qədər haradasa 4 manat 50 qəpik, 5 manat civarındadır. Bu da bugünkü gün bizim büdcəmiz üçün çox gözəl bir belə deyək, qatqıdır. Həm də sərfəlidir. Əlbəttə, həm də ki, ən azından orqanikdir. Siz buyurun, müəllim, zəhmət olmasa. Baxışov Azad, Xaçmaz rayonu. Mən deməzdim ki, mən bəzək üçün dovşan saxlayıram. 7 ildə artıq bu işlə məşğulam. 160-a yaxın dovşanım var hal-hazırda. Ümumiyyətlə, qonşu Rusiya dövlətinə baxsaq, keçən əsrdə Könə SSR məkanında 20-ci əsrin ortaları iqtisadiyyatı güclü təkan olub. Rus dovşandarlarının onların həm əti, həm də xəzi tərəfindən çox güclü xeyirlər olub iqtisadiyyatə. Və eyni zamanda fikirləşirəm ki, necə ki onlar ilk başlanğıcı o 20-ci əsrin əvvəllərində, sonra da ortalarında inkişaf elətdirdilər, ayaq qaldırdılar. Eləcə də biz bu illəri 21-ci əsrin başlanğıcında bu işi eləyə bilərik. Yəni öhdəmizi götürə bilərik və iqtisadiyyata da səmərəli xeyirlər verə bilərik. Yem əsasən hardan təmin edirsiniz? Yemləmə məsələsində müəyyən problemlər də var dovşançılıqda. Yemləmə, praktiki olaraq yemləmə bazamız yoxdur. Yem bazası yoxdur, dovşan xəttində yem bazası yoxdur. İndi bugünkü görüşümüzdə bizə təklif olundu, qonşu Gürcüstan Respublikasından gəlmişlər, öz yemlərini təqdim elədilər. Eyni zamanda da baytarlıq istiqamətində müəyyən vaksinlərimiz, dərmanlarımız çatışmazlıqdır. Bunlar da artıq bizim üçün ilk başlayan insanlar üçün problemlər yaradır. Bəs problemin həlli ilə bağlı hansı addımlar atmağı düşünürsünüz? Problemin həlli ilə bağlı ilk öncə addım atdıq. İlk öncə Mahir müəllimə, Nizat müəllimə öz təşəkkürümüzü bildirik. Dovşançılıq Assosiasiyası adından. Biz ilk öncə bu tədbiri etdik ki, yəni Kənd Təsərrüfat Nazirliyi eyni zamanda bizim alimlərimiz də bilsin ki, yəni biz varıq, yəni biz bu istiqamətdə işləyirik. Yəni bizə dəstək olmaqları üçün yəni yeni kadrlar, baytarlar hazırlansın. Yaxın Rusiyada mı onları belə deyək təlim alınsınlar. Yəni onlar bu dəqiqə bizdən üstün vəziyyətdədirlər bu sahədə. Belarusiyada, Ukraynada. Yəni kifayət qədər də özümüzün alimlərimiz də var. Yəni çox istərdik ki, onlar bizə bu sahədə dəstək olsunlar. Yemləmə qaldıqda isə yemləmə baxımından da yəni bizim həqiqətən də bu dəqiqə yem bazamız sıfır vəziyyətdədir. Biz dovşanlara toğlu bəsləmə yemi veririk. Yəni dovşanların düzgün qida rasionu olsa, biz məsəl üçün 100 günündə, 120 günündə yox, 100 günündə və yaxud da 90, hətta 80 günündə kəsim eləyə bilərik dovşanlarımızı. Yəni bu da iqtisadiyyata böyük bir təkan ola bilər.
Aydındır. Ümid edək ki, elmi tədqiqat işlərinin gelişlənməsi sayəsində bu işdə öz həllini tapar. Bir də doşançılıq təsərrüfatında məşğul olan şəxslərin dəyər verdiyi bir nəfər var, ona da yaxınlaşaq. Həmin şəxs doşanların saxlama qabları, yem qablarının hazırlanmasında iştirak edir, yerli istehsalla məşğul olur. İlk öncə siz salamlayıram. Mən İsayev Şamran, ixtisas üzrə dəmirçiyəm. Yəni qərara gəldik ki, doşançılara yardım eləyək, kömək eləyək. Onlar üçün su qabları və yem qabları hazırlayaq. Özüm də hobbi olaraq doşançılıqla məşğulam. Və dövlət iqtisadiyyatına dəstək olaraq əvvəl, yəni belə deyək də, materialın 70% Çindən, Ukraynadan və Rusiyadan gəlirsə, hal-hazırda bu göstərici 30% təşkil edir. Və iqtisadiyyatımıza dəstək olaraq artıq, yəni materialı özümüz, yəni Azərbaycanda əldə edirik və yem qabları və su qabları ilə doşançıları təmin edirik. Son dövrlərə, əvvəlkilərə nisbətə son dövrlərdə sifarişlər artıbmı? Əlbəttə. Və həmçinin çeşidlərimiz də artıb. Qab çeşidləri, su qablarının və yem qablarının çeşidləri artıb. Texnologiyaları tətbiq edirsiniz bu sahəyə? Bəli, bu sahədə yəni stanoklar alırıq. Xaricdən yəni stanoklar gətiririk. Bəli, dəzgahlar gətiririk. Yəni işimiz daha asan və daha rahat olsun deyə. Aydındır. Mən Mahir müəllimə yekun olaraq sual vermək istəyərdim. Niyə xaricdən cinslər gətirilir? Yerli cinslərimizlə bağlı, yoxsa elə əvvəldən elə bizim özümüzə xarici cinslər olub? Buyurun Mahir müəllim. Ümumiyyətcə, bizdə Azərbaycanda çox vaxt doşançılıq təsərrüfatları bir məqsədlə saxlanılırdı son dövrə qədər. Tədqiqat materialı kimi, yəni tibb sahəsində, baytarıq sahəsində, vaksin preparatlarının tətbiqi üçün və başqa istehsal üçün. Bunlar daxili orqanlarının inkişafı, ümumiyyətcə xəzləri kimi keçmiş Sovetlər Birliyində Azərbaycanda, hətta Axtafa rayonunda da şinşilla deyək ki, təsərrüfatı var idi. Sadəcə olaraq Sovetlər Birliyi dağıldıqdan sonra həmin təsərrüfat olmadı, dağıldı və son dövrlərə qədər bizim yerli istehsalçılar demək olar ki, xaricdən gətirilən və yerli istehsal olan cinslərdən istifadə ediblər. Yekun olaraq fikrim ondan ibarətdir ki, qeyd edildiyi kimi Azərbaycanda intensiv doşançılıq inkişafı ilə bağlı bir sıra mühüm problemlər var. Burada elmi təminat məsələlərlə tutmuş yemləndirmə, bəsləmə və ümumiyyətlə bu sahənin elmi seleksiya təminatı həyata keçirilməsi. Eyni zamanda qida təhlükəsizliyi prizmasından təhlükəsizlik sertifikatlarının alınması. Bugün hal-hazırda vəziyyət bundan ibarətdir ki, ət istehsalçılarının bazara birbaşa çıxışında müəyyən problemlər var. Çünki istehsal olunan ətlərin müəyyən gigiyenik sanitar deməli normalara cavab verib-verməməsi, eyni zamanda Avropa standartlarına, müasir standartlara uyğun olaraq kəsim sexinin qurulması və digər bu məsələlər hal-hazırda Azərbaycanda intensiv doşançılıq deməli strategiyasının qarşısında duran məsələlərdir və biz çalışacağıq ki, bax bu məsələlər həm dövlət dəstəyi ilə eyni zamanda da bizim sahibkarlarımızın dəstəyi ilə ən qısa vaxtda öz həllini tapsın. Ümid edək ki, bu atılan addımların bir nəticəsi olacaq və bu işə bir təkan olacaqdır. Minnətdaram hər birinizə. Belə, bugünlük də Kapitalda sizə təqdim edəcəklərimiz bu qədər. Xatırladaq ki, bugün mövsümün sonuncu buraxılışı, Kapitalın sonuncu buraxılışını təqdim etdik. Bugün intensiv doşançılığın kiçik ailə təsərrüfatlarında rolunu müzakirə etdik. Yeni mövsümdə sizi maraqlandıran başqa mövzularla ekranda olacaq. Kapitalınızın hər zaman bol olması diləyilə, Kapitala arayacağınız investisiya vaxt olsun, çalışın, sağlıqlı qalın.